Her birinizin dalında böyük Azerbaycan ölkəsi durubdur. Kahraman Azerbaycan askeri, müqəddəs Azerbaycan torpağını, müstəqil Azerbaycan Respublikasının müdafiəsi yolunda irəli! Biz öz torpağımızda vuruşuruq və Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacaq. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.